Dua eləməmişdən qabaq bir təşəkkür eləyim sizlərə. Çox sağ olun, minnətdaram sizə. Xoş sözlərinizə görə, təbriklərinizə görə. İnşallah dediyiniz kimi olun, dediyinizə layiq olun. Bəzi sözlər yazırsınız ki, yəni ki, istəyirsiniz məni olca məqamlarda görəsiniz. Duavuz da əslində o cümlələr kimi yazırsınız. Allah nəsib eləsin dediklərinizi. Nail olum, layiq olum. Mən elə dua eləmək istəyirsinizsə, duavuz bu olsun ki, bir ömür siz üçün nəsə bir iş görə bilim, çalışım, bir xidmətim olsun. Bunu dua eləyin, dualarınızda bu olsun. İstər mənim dostlarımla xəbərlər göndərmisiniz, dostlarımla, istər sosial şəbəkələrdə, səhifələrdə göstəriblər mənə dostlar, yaxınlar ki, təbriklərinizi. Bir çoxsunun indi belə deyə hamısına baxa bilməmişəm, amma təşəkkür edirəm həm telefonuma yazılanlara görə, minnətdaram sizə. Allah sizə əziz eləsin. Siz də mənim üçün dəyərlisiniz. Allah sizləri qorusun. Dualarımdasınız həmişə, həmişə sizlərə dua eləyirəm. İnşallah siz də mənə dua eləyin.